iştirakçılarımız bilik savaşına hazırdırlar. Biz de onlarla yarışmağa hazırız. Maraqlarım müxtəlifdir. Müxtəlif idman növləri ilə maraqlanıram. Boş vaxtlarında kitab oxumağa, musiqiyə qulaq asmağa başlayıram. 2006-cı ildə 4 saylı Mikayıl Müşfi məktəbində oxuyub, 2017-ci ildə məktəbi bitirmişəm. Harada oxuyursunuz dediniz? Kooperasiya Üniversitesi. Kooperasiya Üniversitesi. TQTK imtihanından 700 bal toplamışam. Və indi də İqtisad Üniversiteti Beynəlxalq İqtisadiyyat Məktəbi Fakültəsinin Maliyyə İqtisasında təhsil alınır. Ötən tədris ilində 116 nömrəli tam orta məktəbi bitirib, Bakı Dövlət qəbul imtihanlarında iştirak edib, Bakı Dövlət Üniversitetinin Hüquq Fakültəsinə daxil olmuşam. Qəbul imtihanlarında 3-cü qrup üzrə 690 bal toplayaraq, Prezident yanında Dövlət İdarəçilər Akademiyasının Hüquqşünaslıq İqtisasına qəbul olmuşam. Hal-hazırda həmin universitetin akademiyanın birinci kursunda təhsil alıram. Bilik hər qapını açar deyirlər. Əgər biliklisənsə, uğur qapıları şübhəsiz üzünə açıq olacaq.